Yaşar məmkur hoş gördüyüz sizdən. Çox sağ olun. Avtoqrafda salamlamaqdan çox bir qürur hissisi duyuram. Sağ olun. Yaşar məm, ilkin olaraq biri bir sual vermək istəyirəm. Buyurun. Sənətçi ailəsində böyüyən, səhnədə ilkin olaraq çox uğurlu addımlar atan Yaşar Nuriyev. Bəli. Psixolog olmaq istədi. Nədən? Mən psixologiya fakültəsə iki imtahan verib, iyulun sonunda atam Qəssəbə rayonuna gedəndə onumda axşam sənədlərimi vermişəm. 11-i saat 2-də yə, 1-də də, ya, -də deyə bilmərəm. Riza Təhmədisəvə, Əleydər Rəşkərova, Muxlis Cənzadiyə imtahan verib, dram kino aktyorluğuna qəbul olmuşam. Və salam. Yəsamən, maraqlı odur ki, siz universitetə sənədlərizni təqdim ediyəndə artıq siz tanınmış aktyor kimi tanınırdınız və tamaşaçı alqışı görmüşdüz və populyarlığı yaşayırdınız. Bax, maraqlı bu cəhətdir ki, nədim bu şöhreti, populyarlığı siz imtina eləyib ədəbiyyatçı olmaq istəyirsiniz. Bax, mən o meqamı sizə deyərsiz. Belə mənə o vaxt 10 yaşından bir səhnədəyəm. Məni populyar elədi və ana televiziyamız Evet. Amma heç kim dana bilməz. Kanallarımız günü gündən çox olsun. Günü gündən bol olsun. Amma hər bir kanalda işləyən bir insan hansı ki, döyənə qədər kino dilini dilsəy, şey, restaşıırdı və ya xunur düzəldirdi, onun hamısını Azərbaycan evet. ana televiziyadan öyrənir. Bəs siz? Və o vaxt mən bura kino, təmber rolları, piyo teatrı vardı. Düz isən artıq bəvüllər də tanıyırdı məni. Musiqi mən... komediya teatrı səhnəsində çox bir sənətkarla tanış olub idi. Onları da deyərəm, işliksiz, populyar. Deyərəm, bunu deyərəm, sizin sözünüz məsim konkret. Cavab verim və məndə bu sənətə yəni filoloq olmağa nə vadər idi. Adam görürsən, türkün sözü birinin acığına sən qızsı istəyən qız səni istəmir işə i̇şte, səhnəyə zor gedir proktor olacaq. Gəlir olur da. Mənim bir müəlliməm var da ədəbiyyat müəllimi. Bütün mən yaxşı oxumuşam. Də görə o dildə deyir, Sovetçi deyəndə tabellərim övdü. Ə, e, tabellərim övdü. Bir də nə ədəbiyyat müəllimim mənə üç yazdı. Niyə? Bilirlər ki, mən aktyorluqdan məşğulam. Hə dur şeiri ilə mən dururdum ki, məsələn, Bakının dərbə, Bakı xəstəxanasında körünün intizarında gözləyirsə də, usulda Mə bərləmi də gözləyir ədəbiyyat varam ki mən deyəcəm ki Bakının dərdi var. Bakı qəs məni şəhər deyə bilmər. Və onun indi məm sağdır, yarəmətdə gedib dedim ki yox mən ədəbiyyat müəllimi olacağam. Görəcəm. Və əvvəl özüm deyəcəm o intonasiyayla. Sonra şagirdlər tələb eləyəcəm ona görə. O çıx barydı. Ancaq bu prinsipsiz plolo qovazdır. Bəli. O ki qaldı. Mənim haqqımda çox yazılıb, çox bilinir. Mən o barada özümü çox belə belə qəzəcsiz olmasın, xoşba hesab edirəm. Bəsiz. Çünki mən gördüyüm 10 yaşından səhnəyə gəlişim də bəllidir. Necə oldu? Hər şey zərurət təsadüfdür. E, və atam olmasaydı, mən çünki həyatım ona borcluyam. Onun ruhuna borcluyam. Mən olan 22 Malatlar metropolusunun yerində Cəbayır rayonu deyə də orada tamaşaya gedib baxmasaydım, mən İbrahim Çinası, İbrahim Sənov səhnəyə çıxarmasaydım. Mən nə kümləri sayıb, nə Nəsibə Zeynalovun nələmə oynadığını görərdim. Nə Ərüşən Qaparlı'nı görərdim. Nə Nina Yermək xovana görərdim. Nə Bəşir Səfərl oğlu'nu görərdim. Nə Əhməd Çapayını görərdim. Nə cama kərə murdurırdım. Nə Şəfqət Qasımova nə görərdim. Nə, nə Xarid Abbas Seynovlara görərdim. Mən bunları görmüşəm və gördüyümü də danışıram. Hələ çox xatırım. Bax məraq ki, xatirəm, ki ə, 58 yaşlı yerindədir. Və onlara baxdım. Və ə, atam üçün həmişə yorğun gəlirdi və bu sənətə vuruldum və vurulmağıma görə də peşman deyiləm. Uzağı bu sənətin dərdindən dələ uğursan sənətdə İbni Salam olmaq olmaz. Sənətin gəri məcnun olasın. Bu belə gəldim sənətə. İndi az çox belə də. Nənsə ki gəldiz və Azərbaycan teatr sənəti yaşar nuru qazandı. Yo, Azərbaycan teatrı çox aktyorlar qazara. Hələ də yeri var. Hərinin öz ə, ə, belə götürək öz khasısı var. Təmaşacın da kimi belə siz, kimi eləsiz. Bilirsiniz ki, mən hardan gəyərəm? 2-də oxuyurdum. Mən gördüm ki, tamaşaçı istəyi, bayaq mən söhbət eləyəndə dedim. Səhnəyə çıxırsan, səni tanıyırlar, ər çalırlar. Bir mənalıqdirsəm və ya baxam, ər çalırlar. Bir də var, mən hiss etdim ki, hətta məndə evdə məktub var. Təkcə Bakıya qayıdın, evdə oturun. Amma bilək ki, yaşar ə, Sağlamlıqdan artıq mənim üçün nə ola bilər bu yaşda? Buna deyirlər 70 yaşında adam üçün orada çatacaq. Son anda Çox zəhmətlərdən sonra, bəstəkar işindən, rejissor işindən, rəssam işindən, bütün müəllif, dramaturq işindən sonra son anda aktyor və tamaşaçı üzdə qalır. Bilirsiniz, hər aktyorun 2-4 tamaşaçı ilə üzə diyansın. Üzə qalsın və alnına düz baxsın. Sözümü dünüşdüm getdimişəm, tamaşaçı yadıma düşür. Amma mən yox. Ya mən yox ha, məni kimlər əlbəttə sənət can yalışıdır. Yanma son. Əgər hiç hiss eləməsən hərdimə ya evdəki ya bir dostum. Bir ş normal sual verirlər, normal cavab verdirəm. Demənim danışıq tərzim elədir. Mən özümü gedəram ki, bu gün o sözü mən elə demədim. Özümə görə yox hey, o tamaşaçı birinciyə baxır. Tamaşaçı ilə üz-üzə qalmaq. Tamaşaçının yanında pərt olmaq. Ailənin yanında. Əlbəttə. Heçim deməs. Səbəb eləsəfim, eləsəfim. Üçəklər olub. Amma, amma mən xəzala çıxmışam ki, duran ki sözü demədim və yaxud mən tamaşaya yolumun gəldim. Və sarə belədir. Mən nə qədər ömrümdə səhifə var? O səhifələrin bəzilərini düşmənin o səhifə üzərində öyrənənlər. Onlarla böyüdəcəm. o səhvlə tamaşaçı gözlə həmişə şey dik baxmışam. Əlbəttə taleyin yarısı vaxt oradadır. O qurdu rejissor. Bura taley əlbəttə mənim dedi. Yəni taley deyəndə tamaşanın açarı ayrı şeydi. Ben çıkaram, diyerem, sen, durup açar ayrı şeydir. Əlbəttə mən çıxaram, sözə elə deyərəm və yaxud elə qışqırarlar sən durub qaçar ki, sən açar elə deyib. yoxdur ki, bunun sesini alım. Və yaxud elə gülərəm və yaxud elə bir şiddiyə yer deyərəm. Məhz mən bu məqamı istəyirdim ki, siz bu cavabı verəsiz. Mən növbəti sualım ki, Buyur. siz rejissor olaraq Musiqili Komediya Teatrında Bəli. çox uğurlu bir tamaşiyə qurduluş verdiniz. Bəli. 15 səhifəlik uğur qazanan bəli. bir tamaşiya idi. Məliksadəni, Seyid Əsgər Əmiyədə subaylardan görəsiniz. Bəli, bəli. Yaşar bəyim, bir rejissor olaraq siz o tamaşiyə qurduluş verəndə aktyor seçməyə eləyəndə Bu fəlsəfəni yada salırdızmı ki, son anda tamaşanın taleyini məs mənim seçdiyim aktyorlar həll edəcək. Rejissorlar. Yarımən yəni, yəni bu bəlkə də birinci də danışıram. Mənə bu işə Allah rəhmət eləsin, Suaziyev psəsində rəhmətli Süleyman amin zövq elədi. Dedi, dünya görmüş adamdır. Mən xoş vaxtınçı. O furğun dalında deyənə Bir dəfə də mən oynadım rəhmətli xanların yerinə. O bu də çip pulsun dalında 26-lar indi 26-cı səbaha balaca bir orkestr e, yağmasında özünə fəxr bildi ki, yoxdur da yaman o yolda yoxdur. Süleyman da Süleyman idi. Və mənə dedi mə Süleymanların mən dedi yox. Bu mən aktyorlarla görüşəndə indi də görüşəm dedim biz qardaşyana gəlmişik bura. Rejissor ruh Arı şanattır. Desəm bu səidəş qənin madarımdı mə? Hə şəməbi. Hə. Ha. <laughs> ha ha ha. Mən bütün olanları yerini yapaqlı sənə də alışdı. Cavabınında kim gün aşdı? Ay ay, be. bu nə sözdür dansırsan. Yetiminin xətrinə <katrına> dəyər. <diye. gülüyor> bu eşin, bu hərf hey, başa qurbandır. <laughs> Çox sağ ol, anacım.